Kanal 13 müxbiri Teymur Kərimov həm maraqlı, həm də təəccüb doğuracaq bir fakt araşdırıb. Belə ki, vətəndaş Mahir Cəbiyevin sənədlərlə təsdiq olunan möhürlü torpaq sahəsi Abşeron rayonunun ərazi vahidinə daxildir. Amma sonradan məlum olub ki, belə demək mümkünsə, torpaq sahəsinin iki sahibi var. Belə ki, Xatirə adında qadın da sənədlərini göstərərək bildirib ki, torpaq sahəsini Xəzər rayon icra hakimiyyətinin memarlıq və xəritə çəkmə şöbəsindən alıb. Gizli çəkilişdən xəbərləri olmayan Xatirə adlı qadına torpağın ona məxsus olması barədə sənəd verən və möhür vuran Xəzər rayonu icra hakimiyyətinin rəsmisi və bələdiyyə nümayəndəsi də etiraf ediblər ki, iki nəfərə satılan torpaq sahəsi Xəzər rayonunun ərazi vahidinə daxil deyil. Şey, vətəndaşda şikayət edib də. Dünyada. Mənim bağlı. Necə? Mənim bağlı. Şeydir, torpaq sənədləri ilə bağlı. Onlar torpağını sənədləşdirib sıxıncı etmişdir. Sizcə. Belə dəfələrlə müraciət etmişik. Müraciətimiz əsasız qalmış. Hansı vətəndaşda ilə əsas? Necə? Hansı vətəndaşda? Biz gedib gəlirik, əsasız qalır. Sadəcə olaraq sıxın, yəni torpağa sıxın getirmək. Abşeron rayon, hərsən süt çöz saxlayacaq. Budur. Dün mən orada dedim, bir gedim maraqlanım, dün sizə deyəcəm. Bunlar hamısı vətəndaşı oldu, yeni şey qaldı. Qədəş, bu torpaqları kim verib onlara? Necə? Torpaqları kim verib? Ki, Abşeron rayonundan götürüblər. Nəyə götürsün? Abşeron rayonu icra hakimiyyəti verib də. Hə, Abşeron rayonu icra hakimiyyəti. Hə. Sənədi, ora müraciət eləsin. Sənədi də onlar verib də. Bəli? Sənədi də onlar verib. Hə, sənədi də onlar verib. İndi orada da nə qədər bir səhalı var. Deyir ki, hələ bu vətəndaşdan əlavə, deyir ki, gəlin, deyir, ona girin. Deyir, 300-dən, 1000-ə yaxın, deyir, əhalı var. Bu təxmin edir. Deyir, indi onların sənədləşdirmə işləri var. Deyir, mən sabah evini satmaq istəyirəm, yaxud da nəsə eləmək istəyirəmsə, deyir, mən sıxımı götürmək istəyirəm. Bunu bəs, deyir, dəfələrlə müraciət eləmişik, mətbuata da deyilib, məhəl qoyan yoxdur, sadə informasiya vermişik. Mən deyim ki, mən bir dəfə gedib orada söhbət eləyəcəm, görüm nə deyirlər. Əgər buradsa, Xəzər rayonudursa, Xəzər rayonusa cizgi verəcək, sıxımı da. Əgər yox, Abşerondursa, mən hələ onlara başa saldım ki, bura Abşeron rayonu veribsə, siz Abşeron rayonuna müraciət eləməlisiniz. Və siz nə deyirsiniz? Mən elə fikirləşirəm. Düz fikirləşirsiniz. Çünki nəyə görə deyirəm? Bu Abşeron torpaqlarını Abşeron özü verib də. Aha. Sənədi də özü verib. Aha. Torpağı da verəndə gəlib göstərib ki, bura sənin torpağındır, düzdür. Aysa. İndi bu vətəndaş bunu gətirir. Bizdə bu ümumi xəritəsi yoxdur bunun. O ərazinin xəritəsi. Ümumi xəritəsi yoxdur, çünki biz ayırmamışıq, bizim heç nədən xəbərimiz yoxdur da belə deyək. O şey, Hövsən sürtçülük safhozu, olsun donuz kökəltmə. Yəni bu torpaq... Orada ümumiyyətlə bura aidiyyatı yoxdur, indi mən Abşerona mı gəlirəm? Biz orada Abşerona müraciət edəm. O oraya gəlir ki, bəli. Yüzdə yüz, bəli. Çünki bu haqda ümumiyyətlə o ərazi haqda. Ümumiyyətlə ilə Hövsən sürtçülüklə bağlı. Abşeronda olub, Abşeron sənəd verib, Abşeron torpaq ayırıb. Yəni, onların bura gəlmək də ehtiyac yoxdur, yəni gəlsinlər. Yəni, istəyirlər bir yerdə topalaşıb gəlsinlər. Ya, topalaşıb gəlmişdilər, bir ara gəlmişdilər. Ehtiyac yoxdur ki, yəni. İcra başçısı qəbul elədi bizdə. Başa da saldı ki, yəni o torpaqlarla bağlı, Abşeron rayonu icra hakimiyyətinə müraciət. Elə mən də ona görə dedim, bəs müsahibə götürmək istəyirəm, müəllimlə bununla bağlı. Bizim öz sənədimiz olsa, yəni aysa, qanunlu yolla, hər şey qanunlu formatında. Təzərrüm, keçmiş Özbəyov rayonu icra hakimiyyətinin sənədi olsa, özümüz belə. Bizə yüzlərlə vətəndaş müraciət edirik. Tək mənə deyilməyən yerlər var da, mətbuatda. Yəni deyir ki, dəfələrlə gəlib çəkiblər, demişik, problemimizi demişik, amma dedim indi mən bu dəfə gedib özlərlə danışacağam. Bunlar konkret olaraq öz üzərimə deyəcəklər, budur. Lazım olsa dediyim informasiya götürürəm, sizə sübut eləmək üçün ki, siz filan yerə getməlisiniz və yaxud da mən özüm gedib filan rayonu icra başçısına və yaxud da neçinlə söhbət eləyəcəm ki, bunlara niyə verilmir? Bəli. İndi bununla bağlı, indi belə deyək ki, Hövsən sütçülü... Necə gedirik bu arada? Abşeron... Özünün adı var bunun.
Abşeron rayonu Hövsan Sürçü Sarkozu üzrə. Aysa, o həmin ərazidə nə qədər ki əhali var, yaşayanlar var? Onlar müraciət edib Abşeronu, oradan cizgilər verilməlidir. O həmin o şeylər, xəritəsi, torpağın xəritəsi orada, sizdə yoxdur. Orada götürülməlidir. Aysa, indi xahiş edirəm sizdən mümkün qədər. Yəni, bunu mən müsahibəsini kiçəlməli sizdən götürə bilərəmmi? Yəni, qanlı yolla. Yəni, mən orada gedirəm. Yəni, bu vətəndaşlar çıxmaz vəziyyətdədir. Mən onlara da dedim ki, bu Abşirondur, qardaş. Siz Abşirondan özü yazdınız da bunu. Bunu Xəzər yazsa, Xəzərə gedmiş olardı. Abşirondan bir vəziyyət eləmək lazımdır. Orada da sahibsiz, hesabsız qədər adam var. Özüm oradan gəlirəm. Dedilər, hələ gedək, dedi. Maşın tutaq, gedək də bir yerdə. Bunu qardaş, əvvəlcə mən gedim, danışım, nömrələri də var. Deyilməsə olsun, təsir Pinə qəsəbəsində deyilir. Bütün qəsəbələrdə olur. İnformasiya götürə bilərəm, 2 dəqiqəli, yəni bununla bağlı. Yox, fakt subutdur da bunu, yəni belə deyək, pis çıxmasın. Olar mı? Mümkün qədər. Yəni, o məndə qalacaq, sadəcə olaraq bildirirəm ki, bu da mənim reallıq danışdığım. Yəni, ola bilərdi, indi insanlar vətəndaşı çox deyir ki, o qədər alırlar, deyirəm, getdi ya pulandı və yaxud da nəyinəli çıxdı, getdi. Deyirəm ki, qardaş, bu da danışıq, mən indi oraya gəyirəm, istəyirsiniz, bir yerdə oraya gəyir, topa şəkildir. Olar eləmişim. Bir dəqiqəli mənə informasiya, filan yer, filan qəsəbə, filan ərazidə yaşayanlar Xəzər rayonundan müradət edirlər bizə. Dəfələrlə gəliblər, icra başçısını yandırırlar. Yəni, bu çəkildir. Olar? O siz üçün də xeyirdir, çünki sabahları, indi onların fikirləri o idi ki, gecədə mən zəng vururlar ki, biz topa şəklində gedmək istəyirik, biz sıxın gedmək. Gəlsinlər, o topa şəklində gəlmək, yanı ilə formada edirsiniz ki, siz ondan çəkin verir. Gəlsinlər, biz vətəndaş ki, gələcəyimizə oturacaq, artısalımız var, maşallah. Görürüm ki, hal-hazırda bizdə Binə qəsəbəsinin xəritəsinin dəqiq təsdiq olunmuş formada bizə verilməyib, bizdə o xəritə yoxdur. Ancaq onu bilirəm ki, həmin xəritənin hazırlanması üstündə qızğın işlər gedir. Çox güman ki, yaxın vaxtda bu xəritə təsdiq olunub, bizə təqdim olunacaq. Biz özümüz də, bizim üçün də çox önəmlidir ki, həmin o xəritə bizdə olsun, biz həmin xəritəyə əsasən hərəkət edəyək. Biz xəritə olmaya olmayaq, bizim üçün də çox çətinliklər yaranır. Yəni ki, qanun çərçivəsində elə bilən qısalıqda əlində. Mənə bununla bağlı müraciət eləmişsinizmə? Eləmişim, bəli. Cavab nə verilibsə? Cavab olub ki, yəni bu xəritəni təqdim eləmək elə də bir günlük içində həll olunan bir məsələ olmadığına görə həmin xəritənin hazırlanması üçün də bu dəqiqə Nazirlər Kabinetində və Bakı Şəhər İcra Hakimiyyətində də, yəni işlər gedir, daşınmaz əmlakın rejestr xidmətində də, yəni bunları onlar bircə iş aparırlar ki, həmin xəritə hazırlansın, elektron formada bizə verilsin, təqdim olunsun. Təşəkkür edirik, sözünüzü. Bu saxta sənəd tətbiq ediblər torpağımıza. Ona əlaqədar gəlmişik, amma burada qəbul eləmir bizi. Bizi fakt buradadırlar, amma bizi qəbul eləmirlər. 2 ildir bu proses 3-cü ilə gedir, bizi qəbul eləmirlər. Hərəsi bir bəhanə edir, deyir, yoxdur burada. Baxmır, işə baxmırlar. Saxta sənədi fakt veriblər, olmayan yerə veriblər. O da mümkün olmayan şeydir. Bizə də indi qəbul eləmirlər. 3 ildir ki, proses gedir? Bəli, 3 ildir gedir. Bəs indi bununla bağlı sizə müraciət eləmişsiniz. Vəziyyət nə yerdədir sonuna? Hər yerə şikayət eləmişik məhkəmələrə. 2 ildir məhkəmə gedir, 3-cü ildir. Polis rəisləri bilir, polis bilir, hamı bilir. Bütün dünya bilir bu söhbəti. Bina bunlara sübut eləmək olmur ki, bu sizin sənədiniz, fakt sübutumuz da var. Bu sənəd saxtadır, olmaz. Bunlar da ancaq deyirlər öz bildiyini də. Qəsəbə nümayəndədir Tahir Əliyev bütün saxta sənədləri tərtib edib, o. Birinci od peçəti vurub, sonra bu vurub. Aldadıblar. Hamısı əl bir... Üçün ərzində siz məhkəmə müraciət edirsiniz. Məhkəmə bunları icra strukturundan çıxdı. Bəli, məhkəmə çağırdı, icranın hüquqşünası çağırdı. İcranın hüquqşünası sübut edə bilmədi. Bəcə o torpaq sənədisi, xəritəsi yoxdur buranın. Sübut edə bilmədi. Baxılmamış kimi qaldı. Və hal-hazırda baxın, müraciət elədiniz bax, burada indi siz kimlə görüşdünüz, nə dediniz sizə? Burada polislə görüşdü, polis də zəng vurur, deyir, yoxdurlar burada, heç biri yoxdur. Bu başçının qəbulu günüdür, mavini buradadır, adamlar buradadır, deyir, heç kim yoxdur burada. Yox, bayaqla bir... Bayaq kimlənsə görüşdünüz, axı burada? Bayaq görüşdüm, adı Babaç müəllim idi. Babaç müəllim idi. Nə dediniz sizə? O da deyir, məhkəməyə müraciət edin, o da üstündən atır, deyir, müraciət edin məhkəməyə. Şərait yaratmır burada görüşə kimləsə. Sonda qeyd edək ki, qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq.